məntəqədə eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 78 km, digərinin sürəti isə 58 km-dir. 4 saatdan sonra avtomobillər arasındakı məsafə neçə kilometrdir? Birinin sürəti 78, digərinin sürəti 58 kilometrdir. 4 saatdan sonra aralarındakı məsafə neçə kilometr olar? Soruşur. Deməli, 2 dənə avtomobil, ikisi də eyni nöqtədən yola düşüblər, düzdürmü? Bəli. Eyni istiqamətdə hərəkət edirlər. Birinin sürəti 78. Birinin sürəti 78, ikincisinin sürəti 58-dir. 4 saat yolda olublar. Bəli. Biz bunu tapmaq üçün 78-dən çıxırıq 58-ni. Vururuq 4-ə 20, 20-ni də 4-ə vuranda eləyir 80. Deməli 4 saatdan sonra bunlar arasında nə qədər məsafə olacaq? 80 kilometr olacaq. Aferin qızım, əla. Ben bir çalışma diyeyim. De gəlsin. Ben eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 80 kilometrdir. Digərinin sürəti isə saatda 60 kilometrdir. 5 saatdan sonra avtomobillər arasındakı məsafə neçə kilometr olacaq? Mən 2 Yenə də dənə eyni məntəqədən, eyni istiqamətdə, düzdürmü? bəli, Hərəkət var. Eyni məntəqə, eyni vaxtda, eyni istiqamətdə. eyni istiqamətdə. Birinin sürəti nə qədərdir? Mən 80 kilometr. O birisinin sürəti. İkincisi isə 65. Neçə saat yolda olublar? Mən 5 saat. Və bizdən soruşur ki, bunlar arasında 5 saatdan sonra nə qədər məsafə olacaq? Neyniyərik? Mən 80-dən çıxarıq 65-i. Olacaq 15. 15-i də vurarıq 5-ə. O da eləyəcək 75. Deməli 5 saatdan sonra bunlar arasında məsafə 75 kilometr. Allah, çox sağ ol Zahid. Davam edək. Sürəyə de gəlsin qızım. 4-də deyək ki, eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 98 km, digərinin sürəti isə saatda 75 km-dir. 2 saatdan sonra avtomobillər arasındakı məsafə neçə kilometrdir? Deməli, mən eyni məntəqədən çıxıblar. Birinin sürəti Eyni məntəqədən, eyni istiqamətdə, düzdürmü? bəli. Eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətə hərəkətə başlayan avtomobillərdən birinin sürəti 98-dir. Biri 98-dir, o biri 75. 75-dir. 2 saatdan sonra Deməli, aralarındakı məsafəni soruşur. Onda 98-dən 75-ə çıxacaq, vuracaq 2-yə. Çıxanda neçə eləyir? 23, eləmi? 23-ü də vururuq 2-yə, eləyir 46. Deməli 46 kilometr yaranmış olacaq məsafə. Çox sağ ol qızım. Aylin. Eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 48 km-dir. 3 saatdan sonra velosipedlər arasında məsafə 27 km olarsa, ikinci avtomobilin sürəti neçə kilometr saatdır? İkinci avtomobilin sürəti daha çoxdur. Aha. Deməli sürəti çox olan ikincidir. Onda aşağıdakı birinci olsun, yuxarıdakı ikinci olsun. Və yaxud da ki, yerin dəyişəkdir. Sənin də səsin qırıq-qırıq gəlir qızım. Adam elə bir şey indi ağlayacaqsan. Mənim səsim qırıq gəlir.
Deməli Və o biri telefonu qoyurlar. olar. Mən 5-i də. Gəldi. Deməli bilirik ki, 2 dənə avtomobil yola düşüblər. Eyni məntəqədən eyni vaxtda yola düşüblər. Və eyni istiqamətdə hərəkət edirlər. Birinin sürəti nə qədərdir? 48 kilometrdir. Yəni birinin deyəndə birincinin sürəti 48-dir. Düzdürmü? İkincinin sürətini bilmirik. Zaten biz ikincinin sürətini tapmalıyıq. 3 saatdan sonra deyir, onlar arasındakı məsafə 27 oldu. 3 saat yolda oldular. Bunlar arasındakı məsafə bərabər oldu neçəyə? 27-yə. İstəsək tənliklə də yaza bilərik, tənliksiz də yaza bilərik. Gəl birinci tənliklə necə yazırdıqsa o cür neynirdik? Deyir ki, sürətlər cəmini, fərqini cəmini deyirəm. Burada ikincinin sürəti daha çox olduğuna görə ikincinin sürəti x-dir. X-dən çıxmalıyıq 48-i. Başa düşdünmü? Yəni böyük sürətdən kiçik. Çıxsaq 48-i, vursaq zamana 3-ə bərabər olacaq bunlar arasındakı məsafə 27. Uşaqlar, qulaq asırsınız hamınız ikinizdə. İkinizdə hamınızda. Birinci buradan 27-ni 3-ə bölük. Olur x çıxılsın 48 bərabərdir neçə? 27-ni 3-ə böləndə 9 edir. Buradan da x bərabərdir. 9-dan 48-i toplayırıq. Eləyir neçə? 57. Deməli ikincinin sürəti İkincinin sürəti neçəymiş? 57 imiş. Bu qədər asandır. Bəs tənlik qurmasaydıq necə olardı? Deyirdik ki, ara məsafəsini zamana bölsək sürətlər fərqini taparıq. Yəni 27-ni bölərdik 3-ə, eləyəcəkdik 9. 9 sürətlər fərqidir. Az olanın sürətini biliriksə üstünə o fərqi gələrik. Yəni ki, 48-in üstünə gələrdik 9-u bərabərdə 57. Amma mənə elə gəlir ki, bu yuxarıda yazdığımız qayda vardı. Az öncə bu qayda ilə yazırdıq da biz. Sadəcə onun yerinə məhsul olduğuna görə x qoyduq. Sürətlər fərqini zamana vursaq bərabərdə ara məsafəsini. Ona görə hesablama aparmış olduq. Başa düşdük uşaqlar? Bəli. O zaman gəlsin Nigar. Altını oxu. Bir dəqiqə. Həqiqətən eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 54 km. 3 saatdan sonra avtomobillər arasındakı məsafə 45 km olarsa, ikinci avtomobilin sürəti neçə kilometr saatdır? İkinci avtomobilin sürəti daha çoxdur. Deməli ikincinin sürəti çoxdur, düzdürmü? Bəli. Və biz bilirik ki, birincinin sürəti nə qədərdir? Birincinin sürəti 54 İkincini bilmirik, x-dir, düzdürmü? x. 3 saat yolda olublar. Bunlar eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətdə, zaten yuxarıda da belənsədir. 3 saatdan sonra bunlar arasında nə qədər məsafə olub? İkincinin sürətini x-dən mötərizə ataraq, x-dən çıxarıq 54-ü. X çıxılsın 54. Vurulsun 3 bərabərdir 45. Aferin. Sonra X çıxılsın 54 bərabərdir 45-i 3-ə bölərik, eləyək 5, 15. X də bərabərdir 15-in üstünə 54 gələrik, eləyək 69. X-in yeri də 69. deməli ikincinin sürəti 69 km saatdir. Aferin qızım, əla. Davam eləyək. Növbəti tapşırıq. Nuraydə gəlsin. Eyni məntəqədən eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 60 km-dir. 4 saatdan sonra avtomobillər arasındakı məsafə 48 km olarsa,
İkinci avtomobillərin sürəti neçə kilometr saatdır? İkinci avtomobilin sürəti daha azdır. Ben burada birincinin sürəti 57'dir. İkincinin Harda yazır? sürəti birinin sürəti saatdə 57 kilometr. Ha, bu 60 kilometr. 50. Biz hansını yazırıq? Mənim 7'nin 60 kilometrdir. Sən 57 deyirsən, deyirəm axı 60 kilometrdir birincinin sürəti. İkincinin İkincisi de sürəti nə qədər? X'dir. Aha. Bunlar cəmi 4 saat yolda olublar. 48 kilometrdə məsafə var. Yaranıb. Yəni biz bunu tapmaq üçün mənim tənliyi ilə mənim tənliyisiz. Tənliklə. Mötərizə açırıq, X çıxılsın 60. Necə x-dən 60 çıxarsan? Sənə deyir ki, ikincinin sürəti azdır. X üstə gəlsin 60. Kim deyər? Deyələ Sevda. Yəni ikincinin sürəti azdır deyə 60 çıxılsın x olacaq. Məsələn, Bəli. Böyükdən kiçik çıxır. Vurulsun 4. Bərabərlik 8. 60 çıxılsın X. Bərabərlik 8'i 4'e bölüyor. Eləyir 12. X bərabərdir 60 çıxılsın 12. 48. Deməli, digərinin sürəti 48 imiş. Sürəyə də gəlsin. Sevda Ben çox sağ ol. 8'də deyir ki, eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 57 kilometrdir. 5 saatdan sonra avtomobillər arasındakı məsafə 65 kilometr olarsa, ikinci avtomobilin sürəti neçə kilometr saatdır? İkinci avtomobilin sürəti azdır. Deməli, mən 57'dir. 57'dir birinci. İkinci X-dir. Bunlar 5 saat yolda olublar. O da 65 olacaq. 65 kilometr. Deməli, tənlik quracağıq. Mötərizə açacağıq. 57 çıx X. Mötərizə bağlayırıq. Vururuq 5'ə. Bərabərdir 65. Sonra 57 çıx X. Bərabərdir 65'i 5'ə vururuq. O deyir Abala, haçandan hasili vurğa vurmuşuq. Hasil Yox, vurğa bölür. bölünür. 13. Sonra X də bərabər olacaq. 57'dən də 13'ü çıxacaq. O da eləyəcək 44. Cahid. Sürəti 72 kilometr saat olan avtomobil sürəti 120 kilometr saatdır. Olan avtomobildən 60 kilometr qabaq sürəti 72 qabaqdır. Eyni istiqamətdə hərəkət edən bu avtomobillər arasındakı məsafə 3 saatdan sonra neçə kilometr olacaq? Sürəti 72 kilometr saat olan avtomobil sürəti 120 kilometr saat olan avtomobildən 60 kilometr qabaqdır. Eyni istiqamətdə hərəkət edən bu avtomobillər arasındakı məsafə 3 saatdan sonra neçə kilometr olacaq? Aha. Başa düşürük ki, 2 dənə avtomobildir. Bunlar arasında məsafə var. Düzdürmü? Bəli. Bunlar arasındakı məsafə nə qədərdir? Mən 60 kilometr.
60 kilometr. 72 kilometr olan qabaqdadır, eləmi? Bəli. Bunun arxasında bir dənə də gəlir 120 kilometr olan. Bu 72-dir. Bu 120 getdikcə ona yaxınlaşacaq, düzdürmü? Bəli. Bizə deyir ki, 3 saatdan sonra bunlar arasındakı məsafə nə qədər olar? Bunlar 3 saatdan sonra bu arxadakı öndəkindən nə qədər çox gedəcək? Yəni birinci tapırıq görək 1 saata nə qədər çox gedir? Onların sürətlər fərqi nə qədərdir? 120-dən çıxırıq 72-ni. Nə qədər eləyir? Mənim olur 52. 52. 3 saata nə qədər çox gedəcək? 1 saata 52 gedir. 3 saata nə qədər irəli gedib? Yəni Mən irəli 52 vurarıq, 52 vurarıq 3-ə. neçə eləyir? Olacaq 156. 156. Elə bir ki, bu 156 kilometr çox gedir. Əslində birdən bir yerdən yola düşsəydilər, ikisi də. Məsələn, bu 120 olan 156 irəlidə olardı, düzdürmü? Amma bu axı geridədir. Geridə olduğuna görə bu o qədər geri gedib də, elə bir ki 60 kilometr geridən başlayıb. Ona görə də əslində 156 yox, 60 kilometr az. Nə qədər? Yəni 156-dan çıxırıq 60-ı. Neçə eləyir? Mən 116. 96 eləyir axı. Hə, 90. Deməli 96 kilometr öndə olacaq. Əslində birdən 60 kilometr bu geridə olmasaydı 156 irəlidə olardı. Sadəcə 60 kilometr geridə olduğuna görə bu 60 kilometr bunu elə ki geri atıblar, geridən başlayıb. O səbəbdən də 156 yox, 60 kilometr az, 96 kilometr nə olacaq? Aralarında məsafə olacaq, yəni 96 kilometr irəlidə olacaq. Başa düşdükmü uşaqlar? Bəli. 10-cuya baxırıq. Aylin de gəlsin hələ. Sürəti 84 km/saat olan avtomobil sürəti 110 km/saat olan avtomobildən 55 km qabaqdadır. Eyni istiqamətdə hərəkət edən bu avtomobillər arasındakı məsafə 2 saatdan sonra neçə kilometr olacaq? Bunlar arasında nə qədər məsafə var qızım? Bunun arasında 55 məsafə var. 55 kilometr məsafə var. Qızım, oxuduğunu başa düşmürsən, nə oxuyursan? 2 dəfə, 3 dəfə oxuyarsan, yaxşı mı? Aralarında deyir ki, yəni biri digərindən 55 kilometr qabaqdadırsa, deməli bunlar arasında 55 kilometr məsafə var. Biri 84-dür. 84 km/saat olan avtomobil sürəti 100 km/saat olan avtomobildən 55 kilometr qabaqdadır. Yəni qabaqda olan 84-dür, eləmi? Bəli. Geridə olan neçədir? 110-dur, düzdürmü? Bəli. Deyir 2 saatdan sonra onlar arasındakı məsafə neçə kilometr olar, düzdürmü? 2 saatdan sonra. Bəli. Biz bilirik ki 110 84-dən çox gedir. Yəni biri 1 saata 110 gedir, digəri 84 gedir. O çox gedən nə qədər çox gedir 1 saata? Sürətlər fərqi nə qədərdir? 110-dan çıxıram 84-dən. Bu da eləyir neçə? 26. Bəli, 26. 2 saatdan sonra nə qədər çox getmiş olacaq? 26-nı da Vururam vururam 2-yə. 2. Eləyir 52, düzdürmü? Bu Bəli. 52 kilometr qabaqda olardı. Amma bu 52 kilometr qabaqda olardı. Bu 110 olan. Nəyə görə qabaqdadır indi? Xeyr. Nəyə görə qabaqda deyil? Çünki 55 kilometr geridən başlayıb. Bunun 52 kilometrini gedib yaxınlaşıb ona. Bunlar arasında nə qədər məsafə qalıb? Nə qədər qalıb ona çatmağa? 55 getsəydi çatardı. 55-dən nə qədər az gedib? 52-ni çıxarıq. Demək bunlar arasında 50. nə qədər məsafə var? 3 kilometr məsafə olmuş olacaq. Başa düşürükmü uşaqlar? Bax bir daha buradan deyirəm.
Əslində bunun qaydası mən sizə sadə yolla çatdırmaq istəyirəm. Deyirəm ki, bunlar arasında, yəni birinin digərindən nə qədər çox yol getdiyini tapdıqdan sonra ara məsafəsi ilə bunların getdikləri yolların fərqi tapılmalıdır. Yəni hansı böyüksə onu çıxarıq. Ondan sonra ara məsafəsini bilərik. Məsələn, bunlar arasındakı yollar fərqi 52 kilometr. Yəni getdikləri yolların fərqi 52 kilometrdir. Amma ara məsafə 55-dir. Əgər ikisi də 52 olsaydı nə olacaqdı? O zaman gedib ona çatmış olacaqdılar. Başa düşüldünmü? Amma 52 olduğuna görə deməli bunlar arasında məsafə qalıb. Nə qədər qalıb? 3 kilometr qalıb çatmağa. Əslində onda 11-ci tapşırıq. Sürəti 90 km/saat olan avtomobil sürəti 130 km/saat olan avtomobildən 80 km qabaqdadır. Eyni istiqamətdə hərəkət edən bu avtomobillər arasındakı məsafə 4 saatdan sonra neçə kilometr olacaq? Qabaqdakının sürəti 90-da, arxadakının sürəti 130-dur. Bunlar arasındakı məsafə də nə qədərdir? Bir dəqiqə 80. 80 kilometrdir. İndi yenə də eyni qayda ilə nə edirik? Birinci tapırıq ki, 1 saata nə qədər çox. Yəni sürətlər fərqi nə qədərdir burada? 130-dan nə edirik? 130-dan 90-ı çıxırıq. Bərabərdə neçə eləyir? Bir dəqiqə 40. Sonra deyir 2 saatdan sonra, yoxsa 4 saatdan? 4 saatdan sonra deyir nə qədər məsafə? 1 saata 40 çox gedir. 4 saata nə qədər çox gedəcək? 4-ü vurarıq 40-a. 160. Deməli 160 çox gedəcək. Əslində eyni yerdən yola düşsəydilər 160 kilometr irəlidə olardı bu 130 olan sürət, düzdürmü? Amma bu 80 kilometr geridən yola düşdüyünə görə nə edirik? Bu 80-i çıxırıq. 160-dan 80-i çıxırıq. Neçə kilometr irəlidə olacaq? 80. Deməli 80 kilometr irəlidə olacaq. Bir dənə gözləyin. Sürəti 96 km/saat olan avtomobil sürəti 128 km/saat olan avtomobildən 70 km qabaqdadır. Eyni istiqamətdə hərəkət edən bu avtomobillər arasındakı məsafə 3 saatdan sonra neçə kilometr olacaq? Aralarında 70 kilometr var. Sürəti az olan qabaqdadır, sürəti çox olan arxadadır. Deyir 3 saatdan sonra bunlar hansı idi o? 3 saatdan sonra bunlar arasında məsafə nə qədər olar? Nə edərik qızım? 128-dən çıxarıq 96-nı. Sürətlər fərqini taparıq. Görək biri digərindən nə qədər çox gedir. 30 neçə eləyir? 30 eləyir, yoxsa deməli 32, 30, 32 eləyir də, düzdürmü? 32. Deməli 1 saatda 32 kilometr daha çox gedir. Gedir ona yaxınlaşır, düzdürmü? İndi bizə deyir ki 3 saatdan sonra nə qədər? 3 saatdan sonra nə qədər çox gedəcək? Şimdi vurarıq 3-ə, eləyər 96. 96 kilometr çox gedər. Yenə deyirəm, birdən eyni yerdən yola düşsəydilər, əslində 128-96 irəlidə olardı, düzdürmü? Amma indi 96 irəlidə deyil, çünki 70 geridən başlamışdı. Ona görə də bunlar arasında məsafə indi nə qədər olar qızım? 96. 96-dan da çıxarıq 70-i. İndi 26 kilometr irəlidədir. Başa düşüldünmü? Gəlsin Nuray. Sürət
Sürəti saatda 80 km olan avtomobil ondan 120 km qabaqda olan 60 km saat 60 km saat sürətli avtomobilin ardınca onunla eyni vaxtda hərəkətə başladı. Birinci avtomobil ikinciyə neçə saat sonra çatar? Görüş zamanı soruşur. Yəni nə vaxt çatacağını, zamanı soruşursa, qayda belədir. Ara məsafəsini sürətlər fərqinə bölərik. İndi bunu bir daha deyəcəm buradan. Bilirik ki, birinin sürəti neçədir? Birinin sürəti 80 km. 80-dir. Bundan qabaqda gedənin də sürəti 60-dır. Bunlar arasında məsafə də nə qədərdir? 120-dir, eləmi? 120 km. Bax, Bəli. qayda belədir. Ara məsafə bölünsün sürətlər fərqi bərabərdir zaman. Aydın oldu mu? Biz bu Yəni bunu Bəli. qısa şəkildə deyirik ki, S bölünsün V1 ilə V2-nin fərqi, S burada ara məsafədir, bərabərdir zaman T. Yəni nə vaxt çatdığı. Biz Buna bunu görə tapmaq də üçün neyləyirik? birinci 80-dən 60-ı çıxırıq, bu da eləyir. Yox, 80-dən 60-ı çıxırıq, eləyir 20. 120-ni də 20-yə bölürük. Aferin. 120-də Bu da 20. eləyir 6. Deməli 6 saatdan sonra gedib çatacaq. Başa düşüldü mü uşaqlar? Gəlsin Süreyya. 14-də deyir ki, sürəti saatda 72 km olan avtomobil ondan 64 km qabaqda olan 56 km saat sürətli avtomobilin ardınca onunla eyni vaxtda hərəkətə başladı. Birinci avtomobil ikinciyə neçə saat sonra çatar? Yenə də arxadan gələnin sürəti neçədir? 72-dir. Bundan 64 km irəlidə bir dənə avtomobil gedir, sürəti neçədir? 56-dır. Neçə saatdan sonra çatar deyir. Yəni görüş zamanı soruşur. Dedik nə edirik? Ara məsafəsini sürətlər fərqinə bölərik. Onda sürətlər fərqi nə qədərdir? Hə, onda mənim 75 ilə 65-in fərqi elə o tapacağıq. Hardadır 75? Hə, 72. O deyil. Hə, 16. 64-ü də 16-ya bölürük, o da eləyir 4. Deməli 4 saatdan sonra çatacaq. 15-i də gəlsin Nigar. Sürəti saatda 75 km olan avtomobil ondan 50 km qabaqda olan 65 km saat sürətli avtomobilin ardınca onunla eyni vaxtda hərəkətə başladı. Birinci avtomobil ikinciyə neçə saat sonra çatar? Nə edirik? 75-in üstünə 65 gəlirik. Çıxırıq. Edir 10. 50-ni də bölürük 10-a. Eləyir 5. Deməli 5 saatdan sonra çatacaq. Çox sağ ol qızım. Aylin. Sürəti saatda 90 km olan avtomobil ondan 135 km qabaqda olan 63 km saatda sürəti avtomobilin ardınca onunla eyni vaxtda hərəkətə başladı. Birinci avtomobil ikinciyə neçə saat sonra çatar? Deməli 90 km gedib o 63-ə çatmaq istəyir. Bunlar arasında məsafə 135-dir. Neçə saatdan sonra çatar? Necə tapırıq? 90-dan çıxırıq 65-ini. 63-də 65. Bax, 65
Yox, 63-də, 63. O da eləyir 27. 135-i də bölürəm 27-yə. O da eləyir 5. Eyni istiqamətdə olan sürətlə hərəkət edən avtomobillərdən biri 8 saat, biri 6 saat yolda olmuşdur. Biri digərindən 80 kilometr çox yola getmişsə, hər biri neçə kilometr yol getmişdir? Hər ikisinin sürəti eynidir, eləmi? Sürətləri Bəli. eynidir. Və eyni Sadəcə sürətlə. biri digərindən niyə çox yol gedib? Səbəb odur ki, biri 8 saat yolda olub, Yəni biri 8 saat yol gedib, biri də 6 saat yol gedib. 6 saat yol gedib. Ona görə də bu 2 saat çox getdiyinə görə bu 2 saat ərzində nə qədər çox yol gedib? 80 kilometr. Onda bu 2 saata 80 gedirsə, sürəti nə qədərdir? 2 saata 80 gedirsə, yəni 1 saatda gedilən yoldur sürət. 80-i nə edirik? Mən bölər 2-yə, eləyər 40. Deməli, bunların sürəti 40-dır. Biri 8 saat getdiyinə görə 40-ı 8-ə vurarıq getdiyi yol. 320. Mənim olacaq 320. Obursunu da 6-ya vurarıq. Bu da eləyəcək. Yəni 240. 18-ə baxırıq. De gəlsin Sevda. Mənim 2 dəqiqə olar. Olar. Eyni istiqamətdə eyni sürətlə hərəkət edən avtomobillərdən biri 9 saat, biri 5 saat yolda olmuşdur. Biri digərindən 120 kilometr çox yol getmişsə, hər biri neçə kilometr yol getmişdir? İkisinin də sürəti eynidir, eləmi, qızım? Biri digərindən niyə çox yol gedib? Mənim çünki biri 9 saat yol gedib, biri 5 saat. 5 saat. O 9 saat nə qədər, neçə saat çox yol gedib? 120 kilometr. Neçə saat çox yol? Yəni bu 120 kilometri neçə saata gedib? 9-dan çıxar 5-i 3. 4 saata. Deməli 4 saata 120 gedibsə, bunların sürəti nə qədərdir? 120-ni bölərəm 4-ə. Eləyər 30. 30-dursa, biri 9 saat gedib, 9-u 30-a vurarıq. Neçə eləyəcək? 9'a 270. Sonra 9'u 5'e 30'a vurarım. Eləyər 150. Nurayda gəlsin hələ. Eyni istiqamətdə, eyni sürətlə hərəkət edən avtomobillərdən biri 7 saat, biri 4 saat yolda olmuşdur. Biri digərindən 180 kilometr çox yol getmişsə, hər biri neçə kilometr yol getmişdir. Və burada mən eyni sürətlə gediblər, amma biri 7 saatdır, biri 4 saatdır. Bunların arasındakı fərq 3 saatdır. 7-dən 4 çıxır, 3 eləyir. 3 saat. 3 saat 180 gedibsə, 1 saat tapmaq üçün 180-i böləcəyik 3-ə, bu da eləyəcək 60. 7-ni 60-a vururuq, eləyir 420. 4-ü 60-a vururuq, eləyir 240. Əla. 20-yə baxırıq, sıraya da gəlsin. 20-də deyir ki, eyni istiqamətdə, eyni sürətlə hərəkət edən avtomobillərdən biri 5 saat, biri 3 saat yolda olmuşdur. Biri digərindən 150 kilometr çox yol getmişsə, hər biri nə qədər yol getmişdir? Deməli, biri 5 saat gedib, biri 3 saat yolda olub. Bir də 3. Biri digərindən 150 kilometr çox yol gedib. Neçə saat? Deməli, 5-dən 3-ü çıxırıq, eləyir 2.
2 saatı. 2 saata 150 qeybsə 150-yi 2-yə bölürük. O da eləyir 75. Ondan sonra isə 5-i vururuq 75-ə. Hə, 385, 3-ü də vururuq 75-ə. O da eləyir 225. Çox sağ ol. Nicardə gəlsin hələ qızım 21. A məntəqəsindən sürəti 30 km/saat olan motosikletçi yola düşdü. Motosikletçi 4 saat getdikdən sonra onun ardınca A məntəqəsindən sürəti 80 km/saat olan avtomobil yola düşdü. Avtomobil yola düşdükdən 2 saat sonra onlar arasında məsafə neçə kilometr olacaq? Deməli, A məntəqəsindən sürəti 30 km/saat olan avtomobil yola düşdü. Yol getdi, eləmi? Neçə saat yol getdi qızım? 4 saat. 4 düzdürmü? Bu 4 saata nə qədər yol gedəcək? 80. 30. O 1 saatsa qızım, sürət 1 saatdadır. Sürəti 30 km, yəni 1 saata 30 gedir. 4 saat yolda olubsa nə qədər gedəcək? 4 eləyər 120. Deməli 120 kilometr bu yol gedir. Bu gedəndə bunun arxasınca bir dənə də avtomobil. Bu öz sürəti ilə gedir. Bunun sürəti nə qədərdir? 30 idi. Bunun arxasınca bir dənə də avtomobil bu A məntəqəsində. Buradan yola düşür. Bunun da sürəti 80-dir. Deyir 2 saatdan sonra onlar arasındakı məsafə neçə kilometr olar? İndi bu 2 saat yol gedəcək, ona çatmağa çalışacaq. Hər saatda nə qədər ona yaxınlaşır? Nə qədər çox gedir 30-dan? 80-dən nə edirik? 80-dan çıxırıq. Eləyir 50. Deməli, hər saatda 50 kilometr çox gedəcək. 2 saatda nə qədər çox getmiş olacaq? 50-ni vururuq 2-yə eləyir 100. 100 kilometr çox gedir. Əgər eyni yerdən yola düşsəydilər 100 kilometr irəlidə olardı. Sadəcə bu 100 kilometr yaxınlaşıb ona, düzdürmü? Gedib ona çatmayıb. Niyə? Çünki bunlar arasında 120 kilometr məsafə vardı. Bunun 100-ünü ondan çox gedib yaxınlaşıb. Nə qədər qalıb onlar arasında məsafə? 120-dən Çıxarıq 100-ü eləyir 20. deməli bunlar arasında məsafə qalacaq 20 kilometr. Başa düşülürmü? İnşallah ki başa düşülür. De gəlsin hələ Aylin. A məntəqəsinin sürəti 35 km/saat olan motosikletçi yola düşdü. Motosikletçi 3 saat getdikdən sonra onun ardınca A məntəqəsindən sürəti 75 km/saat olan avtomobil yola düşdü. Avtomobil yola düşdükdən 2 saat sonra onlar arasında məsafə neçə kilometr olacaq? Deməli A məntəqəsi buradır qızım. Bir dənə avtomobil başlayır yol getməyə. Bunun sürəti 35-dir. Və bu 3 saat tək başına yol gedir. Elə bir ki çıxıb gedir, bu bursa hələ gözləyir burada, bu yola düşməyib. 3 saatdan sonra bu aralanacaq da A məntəqəsindən. Nə qədər uzaqlaşacaq? 1 saatda 35 uzaqlaşır. 3 saata nə qədər uzaqlaşar qızım? 105. Vurarıq 3-ə, eləcək 105. 105 kilometr aralandıktan sonra bunlar arasında 105 kilometr məsafə yarandıktan sonra bunun sürəti 35-dir. Bunun da sürəti neçədir? Arxadan gələn sürəti 75-dir. Deməli 105 kilometr bunlar arasında məsafə var. Deyir 2 saatdan sonra bunlar arasında məsafə nə qədər olacaq? Bu 75 gedir, bu 35 gedir. 2 saata nə qədər, hər saatda nə qədər çox gedir ondan? 75-dən 35. Qaldı 40 kilometr. Çıxarıq 35. 1 saatda 40 kilometr gedib yaxınlaşacaq ona. 2 saatda nə qədər olacaq? Deməli 40-ı nə edirik? Vururuq 2-yə. 80. 80 kilometr yaxınlaşar. Nə qədər bunlar arasında məsafə qalar? Əvvəlcə 105 idi. Bunun 80-in yaxınlaşdı.
105-dən nə edirik? Çıxırıq 80-i. Bərabər də eləyəcək 25 kilometr. 25. Zahid. Ay Zahid. De gəlsin Sevda. 23. A məntəqəsindən sürəti 26 km/saat olan motosikletçi yola düşdü. Motosikletçi 5 saat getdikdən sonra onun da ardınca A məntəqəsindən sürəti 80 km/saat olan avtomobil yola düşdü. Avtomobil yola düşdükdən 2 saat sonra onlar arasında məsafə neçə kilometr olacaq? 26 sürətlə 5 saat tək başına yol gedir. Nə qədər eləyir? Bəli, 26 vuraram 5-ə eləyər 130. 130. Aralarında Bəli. 130 kilometr məsafə yaranır. Bu elə 26 ilə gedir. Bunun arxasınca biri yola düşür. Bunun sürəti nə qədərdir? Onun da sürəti 80 eləmi? 80. Və bizə deyir ki, 5 saatdan sonra onlar arasında məsafə, düzdürmü? Yox, 5 saat demir, neçə saat? 2 saatdan sonra, düzdürmü? 2 saat sonra. İndi biz bilməliyik ki, 1 saatda nə qədər çox gedir geridən gələn? 80-dən nə edirik? 80-dən çıxaran 26-nı eləyər 54. 1 saatda 54 kilometr gedib yaxınlaşacaq ona, düzdürmü? 2 Bəli. saatda nə qədər gedib yəni yaxınlaşmış olacaq? 54-ü nə edirik? Onda 54-ü vuraram 2-yə eləyər 108. Deməli 2 saata 108 çox gedir. Amma bu geridən qayıtdığına görə hələ gedib ona çatmır. Çünki bunların arasında 130 vardı. Nə qədər qalıb 130. çatmağa? Onda 130-dan çıxaran 108-ə. Bu da bərabərdir. Neçə eləyir qızım? Bu da bərabərdir eləyər 22. Deməli 22 kilometr məsafə qaldı. 24-ə baxırıq. Nuraydə gəlsin qızım. Mən 2 dəqiqə olar. Məntəqələri arasındakı məsafə 540 kilometrdir. A-dan B-yə eyni zamanda sürəti 36 km/saat və sürəti 54 km/saat olan iki avtomobil yola düşdü. İkinci avtomobilin birincidən neçə saat əvvəl B-yə çatar? Ben burada iki dənə A və B Deməli A və məntəqə. B məntəqələri var. Aralarında məsafə nə qədərdir? Aralarındakı məsafə 540 kilometr. 540 kilometr məsafədir. Düzdürmü? Mən 2 dəqiqə Birincisi Birinin sürəti nə qədərdir? 36'dır. Birinin Öbürsünün sürəti sürəti? 54'dür. Bir 54. iki avtomobil yola düşdü. İkinci avtomobil birincidən neçə saat əvvəl çatacaq B-yə, düzdürmü? İndi Bəli. biz bilməliyik ki, birinci neçə saata gedəcək bu 540-ı, ikinci neçə saata gedəcək. Birinci neçə saata getmiş olacaq? 540'ı böləcək 36'ya. Neçə eləyir? Bu da eləyəcək 15. 15. Ve İkincisi ondan sonra 540'ı böləcək 54'e. Bu da eləyəcək 10. biri 15 saata çatacaq, düzdürmü? Biri de 10 saate. 15'ten de 10 çıxırıq. Bu da 10 saat, Bu da- ikinci də 10 saata. da 15-dən də 55 10-u çıxırıq. Bu da eləyir 5 5 saat saat. tez satacaq deməli. Sürəyyə gəlsin hələ qızım. 25-də deyir ki, A məntəqəsindən sürəti 30 km/saat olan motosikletçi yola düşdü. Motosikletçi 4 saat getdikdən sonra onun ardınca A məntəqəsində sürəti 70 km/saat olan avtomobil yola düşdü. Avtomobil motosikletçiyə neçə saat sonra çatar? Deməli bir dənə avtomobil yola düşüb A məntəqəsindən, düzdürmü? Bəli. Sürəti 30-dur və bu 4 saat tək başına yolda olub. Gedib 120 kilometr.
Onun arxasınca sonra bir dənə Ya, avtomobil yola aman düşüb. tez. 70 ilə, düzdürmü? Deyir Bəli. neçə saatdan sonra çatacaq. Bir də ki, görüş zamanını tapmaq üçün ara məsafəsini sürətlər fərqinə bölürük. Sürətlər fərqi nə qədərdir qızım? Yəni 70-dən 30-u çıxırıq da. 40. Ara məsafəsi də 120 oldu da, düzdürmü? Bəli. 120-ni də bölürük 40-a, eləyir neçə? 40-a 3. 3 saatdan sonra gedib çatacaq. 26-ya baxırıq. Nigar, kameran bağlıdır qızım sənin. Decəsin hələ. A məntəqəsindən sürəti 25 km/saat olan motosikletçi yola düşdü. Motosikletçi 6 saat getdikdən sonra onun ardınca A məntəqəsindən sürəti 55 km/saat olan avtomobil yola düşdü. Avtomobil motosikletçiyə neçə saat sonra çatar? Oxudun qızım? Bilməm. Nə deyir? Deyir bir dənə A məntəqəsindən bir avtomobil sürəti 25-dir. Yola düşür. Yol gedir. Neçə saat yol gedir? 6 saat, düzdürmü? Bəli. Motosikletçi yola düşdü. Motosikletçi 6 saat getdikdən sonra. Deməli bu 25 ilə 6 saat gedib. Nə qədər yol gedib 6 saata? 150. 150 kilometr. Bu 25 ilə davam eləyir. Bunun arxasınca bir dənə avtomobil gəlir. Bunun da sürəti neçədir? 55-dir. Deyir neçə saatdan sonra ona çatar? Görüş zamanını soruşur. Görüş zamanını tapmaq üçün sürətlər fərqini tapırıq. Yəni 55-dən nə edirik? Çıxırıq. 25 çıxırıq, eləyir 30. Sonra da ara məsafəsini 150-dən sürətlər fərqini bölürük 30-da eləyir 5. Alində gəlsin hələ. 27. Məntəqəsinin sürəti 36 km/saat olan motosikletçi yola düşdü. Motosikletçi 3 saat getdikdən sonra onun ardınca A məntəqəsindən sürəti 63 km/saat olan avtomobil yola düşdü. Avtomobil motosikletçiyə neçə saat sonra çatar? Deməli bu A məntəqəsindən bir dənə avtomobil çıxıb. Bunun sürəti nə qədərdir? Bunun sürəti 36-dır. Neçə saat tək başına yol gedib? 3 saat. Vurarıq 3-ə. 3 saata nə qədər yol getmiş olur? 108. Bu davam eləyir getməyə 36 ilə. Bunun arxasınca bir dənə də avtomobil yola düşüb. Bunun sürəti nə qədərdir qızım? 63 km. 63. Deyir neçə saatdan sonra gedib ona çatar? Necə eləyərik? 63-dən çıxarıq 36-nı. O da edir 27. 108-də bölərik 27-yə. O da edir 4. 28-i deyinən gəlsin Sevda. Yirmi 28. A və B məntəqələrində arasındakı məsafə 450 kilometrdir. A-dan B-yə eyni zamanda sürəti 90 km/saat və sürəti 50 km/saat olan iki avtomobil yola düşdü. İkinci avtomobil birincidən neçə saat sonra B-yə çatar? 450 kilometri biri 90 ilə gedir, biri 50 ilə gedir. Neçə saatdan sonra çatar deyəndə bilməli ki, hər biri neçə saata gedib çatacaq. 90 ilə gedən neçə saata çatar qızım? 90 ilə gedən 450-dən çıxarıq 90-ı. Bölərik 90-a, eləyər 5. Sonra 450-ni də bölərik 50-yə, eləyər 9.
Hmm, 4 saatdan sonra çatacaq. 29-a baxırıq. Decəsin hələ Nuray. A məntəqəsindən saatda 30 km sürətlə motosikletçi yola düşdü. Motosikletçi yola düşdükdən 4 saat sonra onun ardınca A məntəqəsindən avtomobil yola düşdü və 3 saat getdikdən sonra motosikletçiyə çatdı. Avtomobilin sürəti neçə kilometrdir? Mən burada 30-u vuracaq 4-ə, bu da eləyəcək 120. Ondan sonra bu 30-la yenə davam edib getməyə. Sonra x deyir, çünki neçə sürətlə tapdığını bilmirik. Bunu tapmaq üçün 30-dan 120 3 saat yolda olub, eləmi? bəli. Bax, bir tənliklə yaza bilərik ki, bir-iki sürətlər fərqini vursaq zamana bərabər olar ara məsafəsinə. Başa düşüldü mü? Yəni, əslində x çıxılsın 30, 30 vurulsun 3, bərabər 120 bərabər çatırsa, 120 bu cürdə yaza bilərik. çıxılsın Çıxılsın da üstə gəlir yazın. Çıxılsın 30, 30 bərabər bərabər 40 40, x bərabərdir 70. 40 isə 30 bərabərdir 70. İkincisi budur ki, ara məsafəsini zamana bölsə sürətlər fərqini tapar. 120-ni 3-ə böləcəyik, eləyəcək 40, 40-ın üstünə də 30 gələcək. Yəni 30 az olandır, 40 ondan çoxdur. Obursu 40 km daha sürətlidir. Çünki 40-ın da 30 sürətlər olacaq. fərqidir. 30-un üstünə nə gələrdi? 40 gələrdi. 40 bu da Yəni 70. Sürədə gəlsin qızım birində. 30-da deyir ki, A məntəqəsindən saatda 36 km sürətlə motosikletçi yola düşdü. Motosikletçi yola düşdükdən 5 saat sonra onun ardınca A məntəqəsində avtomobil yola düşdü və 4 saat getdikdən sonra motosikletçiyə çatdı. Avtomobilin sürəti neçə kilometr saatdır? 6 Deməli, ilə 5 saat gedir. Eləyir nə motosikletçi qədər? gedir, bəli. 180. Sonra həmən tənlik qura. 4 saatdan sonra gedir çatır ona, eləmi? Bəli. O zaman tənlik qursaq necə olacaq? X çıxılsın 36, Çıxılsın vurulsun 36 bərabərdir 180. Sonra x çıxılsın 36 bərabərdir 180. 45. Hə, 45. Sonra x də bərabər olacaq. 81-ə. Hə. Deməli, avtomobilin sürəti neçə kilometr saatdır? 85 km saat. Bu qədər. Bundan sonra gələn mövzu da inşallah gələn həftə keçər.